Bir də yaxındı ki, Azərbaycanda koronavirus pandemiyasına görə toy və yəhş mərasimlərinin eləcə də digər kütləvi insanların toplaşdığı yığıncaqların keçirilməsinə icazə verilmir. Toylara qoyulan qadağanın ölkədə demoqrafik problemlərə gətirib çıxaracağı ilə bağlı fikirlər səsləndirilir. Məs buna görə də toyların müəyyən qaydalar çərçivəsində, yəni 50-80 nəfərlə qonaq dəvət etməklə keçirilməsinə icazə verilməsinin vacib olduğu bildirilir. Azərbaycanda koronavirusa yolxanların sayında azalma müsbət dinamika ilə davam edir. 80 nəfər qonaqla toyların keçirilməsinə icazə verilə bilərmi? Oxu24.com son xəbər AZƏSTINAD-dan xəbər verir ki, bununla bağlı Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, Martın 15-indən sonra 80 nəfərlə toyların keçirilməsinə icazənin verilib-verilməməsi ilə bağlı məndə heç bir məlumat yoxdur. Çünki bu barədə hələlik heç bir rəsmi qərar yoxdur, deyə bildirib.